Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində icra olunan mühüm əhəmiyyətə malik yol infrastrukturu layihələrindən biri Toğanı-Kəlbəcər istisəu avtomobil yolunun ümumi uzunluğu 82 kilometr olacaq. Apa TV Azərbaycan avtomobil yolları Dövlət agentliyinə istinadən xəbər verir ki, layihənin 16-cı kilometrliyində dünyanın ən uzun avtomobil tunellərindən biri Murovdağ tunelinin inşası davam etdirilir. Tunel bir istiqamət üzrə 2 hərəkət zolaqlı və 12 metr enində olacaq. Əlavə olaraq 561,2 metr, 626,9 metr, 480 metr və 947,9 metr uzunluğunda 4 tunelin tikintisi də həyata keçirilir. Sol və sağ hissələrdən ibarət olan sol hissəsi 11 kilometr 699,6 metr, sağ hissəsi isə 11 kilometr 678,7 metr uzunluğa malik olacaq Murovdağ tunelinin sol hərəkət istiqaməti üzrə ümilikdə 5780 metr qazma və püskürtmə işləri, 2937 metr isə kəmər beton işləri tamamlanıb. Sağ istiqamət üzrə isə ümilikdə 5990 metr qazma və püskürtmə işləri, 896 metr isə kəmər beton işləri tamamlanıb. Bundan başqa Murovdağ tunelinin daxilində sağ və sol hissələri birləşdirən 18 bağlantı yolu inşa edilib və yeni bağlantı yollarının inşası istiqamətində işlər davam etdirilir. 561.2 metr uzunluq onda olan tunel nömrə 1-də 626,9 metr uzunluğunda olan tunel nömrə 2-də və uzunluğu 480 metr təşkil edən tunel nömrə 4-də artıq qazma, püskürtmə və kəmər beton işləri tamamlanıb. Uzunluğu 947,9 metr olan tunel nömrə 5-də isə qazma və püskürtmə beton işləri tamamlanıb. Kəmər beton işləri isə davam etdirilir. Avtomobil yolları 2, 3 və 4 hərəkət zolaqlı olmaqla 1-ci, 2-ci və 3-cü texniki dərəcəyə uyğun olaraq inşa edilir. Belə ki, layihənin kəsdiyi ərazinin sərt dağlıq və qayalıq relyefinin olması nəzərə alınaraq yolun əsas hissəsinin 2-ci texniki dərəcəyə uyğun, yəni hərəkət hissəsinin 2 zolaqlı, yoxuşlarda isə əlavə zolaq verməklə tikintisi nəzərdə tutulub. Murovdağ tuneli olan hissəyə isə 1-ci texniki dərəcəyə uyğun 4 hərəkət zolağının inşası planlaşdırılmış. Layihə üzrə 1-ci dərəcəli yolun ümumi uzunluğu 14,2, 2-ci dərəcəli yolun ümumi uzunluğu 34,8, 3-cü dərəcəli yolun ümumi uzunluğu isə 33 kilometr təşkil edir.